Səməd Vurğun Vaqif. Beş pərdəli, iki şəkilli mənzumdur. İştirak edirlər. Vaqif 18-ci əsrin məşhur Azərbaycan şairi. Ağaməhəmməd Şah Qacar, İran hökmdarı. Vidadi Vaqifin həm əsəri və yaxın şair dostu. İbrahimxan Qarabağ xanı. Eldar, xanlıq zülmü və Qacar basqını əleyhinə isyan qaldırmış kəndlərin başçısı. Kürd Musa Eldarın dəstəsindən Arşaq Eldarın dəstəsindən. Xuraman Vaqifin arvadı. Əlibəy Vaqifin oğlu. Gülnar Əlibəyin sevgilisi. Əminə Günnarın anası. Tüкәzban Vidadinin arvadı. Vəzir Qacarın vəziri. Tälxəy İbrahim xanın tälxəyi. Şaliko Tamara kiçik Gürcü. Qacar tərəfindən əsir alınmış Gürcülər. Şeyxalı Qarabağın şeyxi. Elyas Eldarın dəstəsinə soxulmuş casus. Sərkərdə, Qazar qoşunlarının sərkərdəsi. Zülfüqar, Teymur, Qazarın əleyh iqtdarlarından. Əhməd kişi, Qurban kişi, kəndlilər. Qasım, Murad, çobanlar. 1-ci pərdə, 1-ci şəkil. 18-ci əsr, Azərbaycan Qazax mahalı. Vidadinin evi. Arxa tərəfdə Kür çayı şırıl-şırıl axır. Qürub zamanıdır. Vidadə tək ağac altında namaz qılır. Namazın arasında əllərini göyə qaldırıb titrəy və təsirli bir səsinə. Vidadi. Xudaya, insanın halı yamandır. Nələr çəkdiyimiz sənə ayandır. Mənası varmıdır min təriqətin? Aç, aç qapısını sən həqiqətin. Nə olur, bir yeni işıq ver bizə, bizim kör yaranmış gözlərimizə. Bəlkə də yaxşını seçək yamandan, ta ki qansız keçən bir güzərandan. Biz də ilham alaq, sevinək, barı, işıqlat bu dipsiz qaranlıqları. Yazıqdır dünyanın əşrəfi insan, böyüksən, adilsən, keç günahından. Qoyma ki yerlərdə sürünsün bəşər, dünyada qalmasın nə pislik, nə şər. Yaxşılıq insana bir sənət olsun, dünya başdan başa qoy cənnət olsun. Tükəzvan. Yenə namaz üstə şeir deyirsən? Vidadı. Sən də təzə-təzə qalbə deyirsən? Tükəzban. Yox, yox, vidadizan, bağışla məni. Könüldən sevirəm hər bir kəlməni. 30 il gördüyüm bir yoxsul ocaq. Bu qonaq görməmiş, bu səssiz bucaq. Sənin ayaqların dəydiyi zaman mənə cənnət kimi görünür, inan. Vidadə, gəl, gəl, yaxın otur vəfalı qarım. Səndə yuva salmış ilk arzularım. Dünyanın dərdini, gəmini hər an mən bir baxışınla unutdurursan. Tükəzban. Bizə çox görməsin yaradan bunu. Mən sənə borcluyam ömrüm uzunum. Vidadı. Tükəzban, azaldı gəlib gedənlər, vaqifdən gəlməyir təzə bir xəbər. Of, o Qarabağa köçəndən bəri gödəlir ömrümün bu son günləri. Onsuz günü gündən çoxalır gəmim. Oydu bu yerlərdə könül həmdəmim. Tükəzban. Vidadı, darıxma, bizdə məsəl var. Bir yandan bağlayan, bir yandan açar. Qapı döyülür, vidadı. Buyurun. İki nəfər elçi gəlir. Birinci elçi. Sizsiniz Vidadə şair? Vidadə. Bəli, qulluğunuz bəndəyə dair. Birinci elçi. Gəncədən gəlmişik, qonağıq sizə. Tükazvan. Bizim yoxsul olan bu evimizə siz xoş gəlmisiniz. Vidadə. Gəlin qardaşlar, Allah qonağının öz qisməti var. Elçilər əyləşirlər. Tükazvan qarı avtobanı sayağacından üstündən qoyub çay hazırlayır. Vidadə. Yaxşı, hardasınız, kimlərdansınız? Birinci elçi. Şair, Cavad Xanın adamıyıq biz. Xoş xəbər gətirib gəlmişik sizə. Vidadə. Vaqifdən? Yox, Vaqif Qarabağdadır. Siz ki bilirsiniz, o uzaqdadır. Vidadə. Bəli, uzaqdadır. Həsrləti çoxdur, ancaq sədaqəti mənzili yoxdur. Yaxşı, bir danışın, buyurun görək. Birinci elçi. Yoxdur bu torpaqda şair sizin tək. Gözəl sözləriniz düşüb dillərə, sizi çox görməsin Tanrı ellərə. Vidadi. Yox, yox. Hüsnü Kəlam vaqifdə vardır. Hər sözü ölməyən bir yadigardır. Belimiz sındırıb onun həsrəti. 1-ci ilçi. Bizim Xan çox sevir şeiri sənəti. Sizin yanınıza göndərdi bizi, istəyir saraya gəlməyinizi. Vidadi. Necə? 1-ci ilçi. Xan deyir ki, Vidadi gəlsin, sarayda yaşasın, burada yüksəlsin. Eviniz hazırdır bir bağ içində, eyvanı yam-yaşıl yarpaq içində. Bilməyəcəksiniz nə dərd, nə zillət, aşıb daşacaqdır sizində dövlət. Sizi vəzirlikə dəvət edir xan. Bidadı oğul, mən azadam, başdan binadan, bir də alışmamış bizim çöllərə. Könlümdən ayrılmaz bu dağ, bu dərə, məndən nə şah olar, nə xan olar. Gəlsəm də xan özü peşiman olar. Kincelci. Canım, bir düşünün, bu sadətdir. Bu tərk ediyalıq yaman adətdir qanadlı bir quşdur fürsət əzəldən qaçar buraxmayın siz onu əldən vidadi bir növ başdan eləmək məqsədi ilə deyin ki xastəyəm yoxdur qüvvətim yoxdur o əvvəlki sözüm söhbətim bu gün sabahlıqam günlər tez keçir mənim də qarvanım yığışıb köçür ikinci elçi demə baş tutmadı xanan arzusu sizdən gözlənilməz bir cavabdır bu canım bu ac evdən nə tapmısansən niyə buraxırsan kefəlindən Vidadə. Burada olmasa da saray havası istidir hər quşa doğma yuvası. Kasıp çomacığım özümə yetər. Burada yazılmışdır yüzlərlə əsər. 1-ci elçi. Bəxtinizdən küsün. Vidadə. Yox, yox, mən şadam. Burada hər qayğıdan, dərtdən azadam. 2-ci elçi. Gəl-gedə, gəl-gedə bu ki dəlilidir. 1-ci elçi. Gəl-gedə, doğrudan bu gülməlidir. Vidadə. Qalın, gecələyin, evimiz vardır. 1-ci elçi Rışxəndlə. Sizə darlıq olar, daxmanız dardır. Vidadə ürək geniş olsun. 1-ci elçi. Gözünüz görsə də odlar alovlar, sizə şirin gəlir, xəyal plovlar. 2-ci elçi. Dil salamat qalın. Elçilər gedirlər. Vidadə. Gedin, yanılmışdır sizi göndərən, başqa bir aləmin qonağıyam mən. Bu fani dünyanın kefi ləzzəti, axırda yaradır könül məhnəti. Gedin, aldandırmaz məni saraylar. Burda həm dərdimdir, ulduzlar aylar. Burda gecələri inqərif səsi var. Könlümün nincə bir kəmənçəsi var. Ona toxunmasın o soyuq əllər, mənim sarayımdır yüksək əməllər. Tükəzban. Vidadi, nə dedin laf ürəyimdən? Ömür sürməm sən qoltuqlarda sən. Belə cavab verən dilin var olsun. Yurdunu atana dünya dar olsun, Vidadi. Tükəzban. O saray qan ocağıdır. Onun hər vüsalı hicran dağıdır. Bir düşün vaqifə daima gülər, daima şadlanan o böyük hünər, bəzən taleyindən şikayət yazır. Səbəb saraylardır. Arxadan səs gəlir, vaqif. Ay eviyəsi, tikazban, aman bu olmasın vaqifin səsi. Vidadı deyəsən özüdür. Bir nəfər kəndli tələsik içəri girir, kəndli. Vida de, vida de, gözlərin aydın. Vaqif qonaq gəlir. Vaqif bir bölük kəndli ilə daxil olur, Vidadi vaqifi görən kimi özünün onun üstünə salır, qucaqlaşıb öpüşürlər. Vidadi: Canım, ciyərim, yolunu gözləyən zəyif gözlərim, artıq işıqlandı, nə yaxşı of sən, vəfasız değildin, sən ki əzəldən. Ayləşirlər Vaqif. Günah mənimkidir, əff elə ustad, sənsiz olmamışdır bir gün könlüm şad, yuxumda görmüşəm səni gəzələr, sənsiz gülməmişdir ruhumda səhər tükəzban. Yaxşı, ay u tammaz, bir də yadından çıxdı, bir dəfəlik tükəzban xalan Vaqif tükəzbanın boynunu qucaqlayır. Yox, yox, sən anadan artıq sən mana. Həyatım olduqca borcluyam sənə. Vidadir. Yaxşı, nə var, nə yox? Kefin necədir? Vaqif. Bu dünya doğrudan bir bilməcədir. Qapiyə qoymuram can məhənnətini. İçirəm dünyanın hər şərbətini. Gündüzlər oxşuyur məni saraylar, gecələr sirdaşım ulduzlar, aylar. Hər gülün rəngində bir canlı sənət, nə qədər təmizdir, safdır təbiət. Mənim də oylağım dağdır, dərədir. Könlüm gözəlliyə bir pəncərədir. Dünyanın sirrini görürəm ordan. Bir parça sümükdür sevdasız insan. Vədadətərk ilə. Sevda bir dənizdir göylərdən dərin. Astabaq qaralar birdən gözlərin. Burnun uşaq kimi dəyərdaşlara. Vaqif, xeyr. Mən yoldaşam uçan quşlara. Dünya çox böyükdür, min bir yuvan var. Hələ bu dünya ilə mənim davam var. Hər təzə gülüşdən zövq qalmalıyam. Ovçu gözlərimdə qalmasın bir kam. Ömür vəfasızdır, bizi tərk edir. Hər ağ gün, qara gün ömürdən gedir. Vidadə şair, heç aldanma dünyavarına. İnanma dünyanın etibarına. Sabab gör, hər zaman yaxşılıq elə. Dar gündə Allaha kərimdir söylə. Sənə bu dünyada boxsada məhnət, axırda qismətin olacaq cənnət. Axirət dünyası qalacaq bizə. Vaqif. O da bir pərdədir gözlərimizə. Canım, nə cəhənnəm, nə cənnət vardır. Bunlar da bir cürə uydurmalardır. Vidadə yenə şairliyin baş aparır ha, yoxsa ağ ah, olursam böyük Allaha. Vaqif. Bilirsən Vidadə sözün doğrusu Olmaq istəmirəm vicdan oğrusu. Çoxdur bu dünyanın gözəllikləri. Bəzən cilvlənən nazlı bir pəri, şahla gözlərini süzdüyü zaman cənnəti alıram mən bu dünyadan. Qoy nisyə dalınca şeyxlər yuyursun. O nisyə cənnəti qoy onlar görsün. Boş sözdür dünyanı heçdən yaradan, bütün cənnətləri quracaq insan. Tükəzban gülür. Vaqif, elə uşaqlıqdan da səndə görünürdü bu söz buada vidadə. Yaxşı, nə tapdın o saraylarda? Sən ki zöv qalırsan gözəldən, yardan. Vaqif. Çoxdur Qarabağda gözəl sənəmlər. Vaxtdıqca kül olur dərdlər, ələmlər. Məndən çox uzaqdır bir bəla. Hər gün yalnız gözəllərdir Məkkə, Mədinə. Vidadə. Demək gözəllərsin unutdun bizi. Unutdun öz ana beşiyimizi. Vaqif: Mən orada olmasam qan çıxar dizə. Quşlar da ağlayar ellərimizə. Xan məndən utanır, çəkinir bir az. Mən getsəm qırğının hesab olmaz. O bəzən hirsənib quduran zaman mənəm zəncirini dartıb saxlayan. Bir neçə kəndli gəlir. Əhməd kişi: Vaqif, xoş gəlmisən. Üzünü görək. Vaqif: Sağ ol Əhməd dayı. Kefin necədir? Köksünə oturur. Əhməd kişi: Nə var ki, ömrümüz zülmət gecədir. Yenə əllərimiz qabar-qabardır. Nə çuval dibində bir arpa vardır, nə də təknəmizdə quru bir çörək. Vaqif. Bilirəm, bilirəm o dardları mən, Əhmədçi. Görəy yadındadır rəhmətli dədə. Vükülmüşdü belə keçə atməkdən. Vaqif. Darıxma, darıxma. Keçər bu dövrən. Ağ günün işığı görünür sizə. Hələli güvəniniz zəhmətinizə. Qurban kişi. Yaxşı, gözümüzün sən işığı idin. Bütün məclislərin yaraşığı idin. Şeirlər dəyərdi incəli nə qıza. Onu da çox gördün axırda bizə. Vaqif, yox yox qurban əmi. Mənə dünyada o ellər, obalar gülzar görünür. Gözüm gözünüzdən uzaq olsa da, könüldən könlə yollar görünür. Qurban kişiyəm. Sağ ol. Əskik olma. Sən yaşabarsan. Və arada qatar-qatar durnalar keçir, onların qığıltısı hər iki şairin diqqətini cəlb edir. Vidadə: Düşəzvan, bir tez ol gətir sazları. Düşəzvan 2 dənə saz gətirir. Vidadə sazın birini Vaqifə verir. Vidadə: Bunu tanıyırsan, Vaqif? Mənimdir bu saz. Vidadə ərk ilə: Hələ saxlamışam onu tammaz. Ondan ayrılmasın sənin hisslərin onun tellərində göylərdən dərin. Bir məna vardır ki, yaşadır bizi, şair eləmişdir hər ikimizi. Vaqif. Doğrudur qardaşım, inan ki bir an könlüm ayrılmamış telli sazlardan. Vidadə, gəl durnalara bir şeir deyək. Sazları çalırlar, vidadə ilə Vaqif deyişirlər. Vidadə, qatar qatar olub qalxı pavaya, nə çıxıbsız asmana durnalar, qərib-qərib, gəmgin-gəmgin oturursuz. Üst tutubsuz nə məkana durnalar. Vaqif bir zaman havada qanad saxlayın. Sözün vardır mənim sizə durnalar. Qatarlaşıb nə diyardan gəlirsiz? Bir xəbər versəniz bizə durnalar. Vidadə. Bir baş çəkin dərdi məndin halına, ərzə yazsın qələm alsın əlinə. Vidadə xəstədən Bağdad elinə. Siz yetirin bir nişanə durnalar. Vaqif. Nazənin nazənin edərsiz avaz Ürəy təzələnər, onlar sərəfraz, Vaqifin də könlünü çox edər fərvas. Hərdəm sizin ilə gezəd durmalar. Əhmədciyə sağ olun, gecəniz xeyirə qalsın. Vaqif. Xeyirə gənşər gedin. Çox şad oldum mən. Kəndlilər Vaqiflə görüşələ gedirlər. Vaqif axşam qəribliyinə şairana bir nəzərlə baxaraq. Ah, bu axşam nə gözəldir. Ondakı mənaya bax. Parçalanmış ağ buludlar göydə bağdaş quraraq Təbiətin saflığına qulaq asır uzaqdan, gəlin kimi bəzək vurub ay da çıxmış otaqdan. Nə təmizdir, nə parlaqdır, məhdabın süd bənizi. Ən müqəddəs xəyallara dəvət edir o bizi. Vidadi. Xəyal şirin nemətdir bu acı kainatın. Vaqif. Xəyal doğma balasıdır bizim ana həyatın. Onun gözü kör olsa da sevəcəkdir bu ana, yazıq bədbəx balasını basacaqdır başına. Tükəzba. Vaqif: Danışmadan heç Əlibəyddən. Necədir? Görmürəm, xeyli zamandır. Vaqif: Faholab böyüyüb, yaxşı cavandır. Toyudur, gəldim ki, aparım sizi. Özü tapşırııbdır gəlməyinizi. Vidadır. Yaxşı, Əlibəyin toyudur, demək. Vaqif: Bəs necə toyudur? Vidadır. Tükazban, gedək. Oğul bizimkidir, gedək tükazban. Tükazban. Sənə zəhmət olar. Vidadır. Nə? Vaqifə işarə elə. Budur cavan. Nə qədər olsa qoca, gərçi vidadı xəstə, yenə Vaqif kimi əlbəttə 100 oğlana dəyər. Sən ki, lələşinin yaxşı bilirsən, Tükəzvan. Yaxşı, qoca vaxtı qürrələməsən. Vaqif. Yox xala, heç qorxma, indi bahardır. Qarabağ doğrudan bir laləzardır. Yenə yanaqlara sğal vurulur, hər daşın dibindən bir toy qurulur. Bir yanda tar səsi, bir yanda qaval, bükür dağ düşündə boynunu maral. Axır şırıltı ilə köpüyünə çaylar, gəlirsəzdəsinə ulduzlar aylar. Gedək. Bizim yerlər xoş keçər sizə. Bidadət. Gedək xına qoyağ əllərimizə. Uşaq bizimkidir, mübarək olsun. Gəlinin yolları gül çiçək olsun. Sevinçlər içində vaqiflə qucaqlaşırlar. Pərdə salınır. 2-ci şəkil. Şuşa qalası, Xan sarayı, Vaqifin evi, toy məclisi. Oyun. İbrahim xan yanında da adamlar gəlirlər. Hamı qalxıb xana başəyir. İbrahim Xan xanəndələrə. Başqa bir zövqü var bu günkü toyun, tez olun, yaxşı bir segah oxuyun. Musiqi çalınır. Xanəndə oxuyur. Hər bağın hər bağçanın bir bülbül eşidəsi var. Hər duyan qəlbin əzizim gizli bir sevdası var. Ruhi oxşar, qəlbi oxşar, incə bir canan səsi. Cah gülər, cah ağlayar, hər dəmdə bir mənası var. Can alan hər nəğmənin mənası yalnız eşkdir. Göz görüb əl çatmayan ulduzlu bir dünyası var. Öylə bir söz var ki, Vaqif indi bir məcnun olub. Şeiri sənət aldanan nazəndə bir Leylası var. İbrahimxan. Çox gözəl. Vaqifi çağıraq görək, bəy də öz toyunda oynasın gərək. Əli bəy oynayır, Vaqif gəlir. İbrahimxan. Vəzir, xeyir işiniz, xeyir mübarək. Ağ günlərə çıxsın sizin Əli bəy. Ancaq çıxarmasın bizi yadından. Vaqif, görək bu növrağı pozmasa zaman. İbrahimxan, yenə də şikayət. Gəl inancə sən nə qədər mən sağam, kəf görəcəksən. Təlxə gəlir. Təlxə. Gəlininiz bir mələk, hamı deyir mübarək, ancaq mənim boş başım sizə deyir qardaşım. Bir qumardan, bir atdan, bir də gözəl arvaddan ehtiyatlı dolanmaq, ehtiyatlı dolanmaq. Gülüş. Eşidə tüfəng atılır və ura səsləri ucalır, gəlinni gətirirlər. Yeyin gəl. Anam bacım qız gəlin. Əl ayağa düz gəlin. Yeddi oğul istərəm, bir zədənə qız gəlin. Vaqif. A qızım üzündən götürdu vağı. Qoyatçıq görünsün ayın qabağı. Açıq yaşanmışdır bizim nənələr. Kəfəndir abalam sərapərdələr. Nədir gözəllərlərdə bu pərdə bu rəng? Can dostaq olanda gülərmürəy. Yazın laləsidir al yanaqların. Yağut kənarıdır güldoğaqların. Cəmalın dünyadır, qucağın cənnətd. Utansın hüsnündən o kör şəriət. Hamı da heyrət, həycan görünür, gəlin o biri otağa aparırlar. Bu arada Eldar çiyinində bir quzu içəri daxil olur. Vaqif: Of dostum, qardaşım, xoş buyurmusan. Səndə dağ havası duyuram inan. Sizdən ayrılmayır könlümün quşu, əllərdə görürəm hər qurtuluşu. Eldar: Möhtərəm şairə salamlar olsun. Bu dünya durduqca o da var olsun. İbrahim xan ətrafa. Aha, heç saymayır bu hərf bizi, görünür dadmamış qüvvətimizi. Şeyx İbrahim xanın qulağına. Bir bax gözlərinə bax şıqandır. Kəndə qarışıqlıq salanlardandır. İbrahim xan. Vəzir, çobançolaq məclisidir bu vaqif. Düzü gözləməzdim heç sizdən bunu. İbrahim xan. Necə gözləməzdin. Lap yersiz, nahaq. Yox bir başa keçsin çeynində çomaq. Vaqif. Əziz qonağımdır, dostumdur eldar. İbrahimxan. Xanın huzurunda nə ölümü var? Vaqif. Bu ev mənim evim, siz qonaqsınız. Qonağı sevərlər, lap nahaqsınız. İbrahimxan. Qonağı, qonağa, qonağa bir bax. Hər yoldan ötəni başa çıxardaq. Vaqif. Onun görkəmindən əyrənməyiniz. Bir kəndli babadır, vicdanı təmiz dilindən düşmüyür gözəl nağıllar ən böyə ürəklər yetkin ağıllar ellər dünyasında yetişir bilin namusu vicdanı təmizdir elin İbrahimxan Doğrusu yorulub bezikmədən sən elə durub durub ellər deməkdə Eldar Vaqifə Canım dalaşmayım mən gedim Vaqif dayan başqadır könlümdə gülən xanımım İbrahimxan getsin gərməsin ayaqlamağa Eldar Buyuruq sizinkidir məhətaramağa. Ancaq olmasaydı kasıb kəndilər bundan qudurtmazdı sizin üzüməzər. Eldar mədəsi tərk edir, onu tutmaq istəyirlər adamlar arasında ehtişam düşür. İbrahimxan, qoymayın, tez olun tutun Eldarı. Ona da göstərin daş zindanları Vaqifə tərəf. Qudurtdum bunları doğrudan da sən. Bəlkə də özünsən ona dil verən. Vaqif, xeyr, yanıldınız. Ona dil verən Cə Gözü ilə dünyada alovlar görən Kəndistan yeridir. Bəli, Kəndistan bəzən tanrıya da ağ olur insan. İbrahimxan qəzəblə çıxaraq: "Yaxşı damşarq! Toy adamları dağılır, Vaqif gəzinər, vidada heyrətdədir." Vaqif: "Bu da haqqı salam, bu da düz sərək. Dünyada dərd varmı mənim dərdim tək? O xan bir ilanmış saray yuvası, zəhərmar qoxuyur onun havası." vidadi Vaqif sabah məni yola sal gedim torpaq evimizi ziyarət edim ordadır dünyanın zövqü ləzzəti sən də öz boynundan at bu minnəti kəndimizə qayıt Vaqif yox qayıtmaram iş ki belə düşdü meydanda varam vidadi əl çək bu təhsildən qulaq asmana Vaqif ölsəm də ölməyim xoşdur mərdana vidadi sən öz dediyindən dönməyəcəksən səni yalnız qoyub gedənmərəm mən Əlibəy gəlir Atahəbs ettilər, yazıq eldarı Vaqif. İnsan uçuracaq daş zindanları. Zəncirsiz, zindansız günlər gələcək, bizə təsəllidir, böy gələcək. Əlibey: Bəs eldar nə olsun? Vaqif: Heç, nə dərdi var? Vaqif ölməmişdir, onu qurtarar. Vaqif qolunu oğlunun boynuna dolayaraq: Oğlum, xeyr işin olsun, mübarək. Dünyanın kəfini, ləzzətini çək. Mənim də ürəyim hələ cavandır. Yaşayaq bir təhər bu da zamandır. Vaqif Əli bəyin əlindən, Əli bəy Vaqifin əlini növür, o eləcə də İdadi ilə öpüşüb gedir. İdadi. Ağıllı baladır, Allah saxlasın. Vaqif. Könlümdə dünyanın min sirri vardır. Ahdıyan düşünən nə bəxtiyardır. Dəryalar üstündə süzən sonalar, siz ey göy üzündə uçan durnalar, deyin, xoşbəxtəmmi? Tərlxay qapıdan burnunu göstərərək. Tərlxay. Çox alışıb, çox yanmı. Uşaq kimi inanmayın bu dünyanın səfasına, sarayların vəfasına. Gedir Vaqif. Gör nələr danışır ağalla təlxəy. Nəsə dincəlməyir sinəmdə ürək xuramın gəlir, xuramın. Ki, bunu işdir, küsüb getdi xan? Vaqif. Qoy küssün özünün qanacağından. Gedir, xuramın. Bir el ağası idi əvvəlcə ərim, öz qapım, öz evim, öz nökərlərim, hamısı qulluğumda hazırdurardı. Rəhmətli gündə bir məclis qurardı. Buna da bir böyük vəzir dedilər, başımı beynimovub yedilər. İnandım, dedim ki, nə xeyali var? Yəqin ki, bunun da öz cəlalı var. Bu ki, qoltuqlarda gəzib dolanır, çox vaxtda su kimi rəngi bulanır. Elə dərt tökülür qaşqabağından, şairdir görünür, düzəl qarı var. Nə gözəl, nə şirin kəlamları var. Eh, bir də bunlardan mənə kəraşmaz. Vaqif gəlir, Vaqif. Nə var? Fikirdəsən sən ey Sərvinas. Amandır örtməsin ey nazlı nigar O ay camalını qara buludlar. Xuraman: "Niyə, nə dərdin var? Allah şükür, hara baxıramsa, xeyir görünür." Vaqif: "Yox, sənin səsində bir titrəyiş var. Gəl məndən gizləmə, aç söylə, aşkar." Xuraman: "Heç, biraz incidir məni bu qürbət." Vaqif: "Yox, bu da olmadı, düz danış afət. Yalan yaraşmayır gül dodaqlara." Xuraman: "Bu iyi, yaxşı, nə deyim, mən bəxtəqara." Vaqif: "Aha, bundan danış, danış görüm sən." Niyə öz bəxtinə qara deyirsən, Xuraman? Deyirlər ki, səni Vaqif. Nətəzə xəbər? Xuraman. Nə bilim doğrusu, Vaqif danış. Xuraman. Deyirlər səni vəzirlikdən qovacaqdır, Xan. Vaqif. Bəs elə bu? Xuraman. Bəli, Vaqif. Xuraman, Xuraman gör nəyin xəyalındasan? Qəfəsdə quş kimi yaşayıram mən. Nə sənin gördüyün bu saray, bu yurd, nə də dişlərində qan dolan o qurt. Bu tərlan könlümü ovlaya bilməz. Dərdin elə buysa, laparxayın gəz. Xuraman. Bəs səni, bəs səni vaqifə hə, çıxarsalar, xuraman. Nizə dolanaraq dilənçilər tək vaqif. Bizə qəhət olmaz bir parça çörək. Qorxma, bəxtinə də söyləmə qara. Käşkə düşməyəydim bu saraylara. Yanıldım, doğrusu uyub aldandım. Başqadır könlümdə mənim ilk andım. Xuraman. Elə şirin-şirin danışmağın var. Başqa otağa keçir vaqif. Yox. Sərraf gözüdür mənim bu gözüm. Özüm tutduğuma heyranam özüm. Gözüm su içməyir heç xora mandan. Onu başqa ruhda böyüdüb zaman. Deyəsən şöhreti çox sevir qadın. Ah mənsəb, ah şöhret. Yaranmasaydı. Pərdə salınır. 2-ci pərdə, 3-cü şəkil. Xan sarayı İbrahimxan içəri otaqda yatır. Təlxəy. Əzizim İbrahimxan, bit yerisin yaxandan ayağını bərk uzat, xorul xorul yaxşı yat. Orda çəkibdir qacar, şeypur çalır qoşunlar. Sən yuxunda şəkər qat, yaxşı uzan, yaxşı yat. Qoyaxsın millət qanı, çək başına yorğanı. Şahlar bizi boxsa da, inək kimi saxsa da, sən yuxuna şəkər qat, yaxşı uzan, yaxşı yat. İbrahimxan yuxudan təlaşla ayılaraq Bu y yandan Türkiyə, bu y yandan İran, burdan da Rusiya göndərir fərman, pozmaq istəyirlər cah-cəlalımı. Qalmamış düşünən mənim halımı, könnüm ayrılmayır tacı taxtımdan. Kəndlər də çaxınaşır mənim bəxtimdən. Həddindən aşmışdır yenə qaçaqlar, dağlarda yurt salır bütün qoçaqlar. Nə eləyim? Əyanlar, ağalar, şeyxlər daxil olurlar şeyx. Ey böyük hökmdar, əhvalı şuma İbrahimxan. Ya şeyx, bir tədbir tökməyim yoxuma. Bu gecə qorxunc bir vaqiyə gördüm. Şeyx, lütf edib danışın gördüyünüzü. İbrahimxan. Gördüm dəniz olub bu cıdır düzü, elə bir dəniz ki, büs bütün qandır. Onun dörd tərəfi qara dumandır. Şeyx, sonra? İbrahimxan. Bu dənizdə üzür qayıqlar, get-gedə sıxlaşır bu qayalıqlar. Elə bel sıxırlar məni 4 yerdən. Şeyx: Hə, sonra İbrahimxan. Bir qayıq yaxlaşdı birdən, zəncirli bir kəmənd atdılar mənə. Həmin kəmənd kesti düz boğazıma. Məni çəkə-çəkə hey apardılar. Gördüm qayıqdadır o ok, qoçaq eldar. Şeyx: Bəli, o dələduz. İbrahimxan: Bəli, lafözü. Hirsindən alışıb yanırdı gözü. O məni dənizə basıb dedi: "Xan, bu yurd boyunca iç tökdüyün qanla." Şeyx yaltağlanaraq Kam dey yeməyin adil hökmdar. Sizə nə eləyəcək bir qaçaq eldar? Yoxu dəhşətlidir, qorxusu yoxdur, dəniz aydınlıqdır, qan qovuşuqdur. Təlxə yüzünü ortaya salaraq. Şeyxın kəlamı xoşdur, mənim kəlləmsə boşdur. Vaqif daxil olur və xana məktubu uzadaraq. Qacara yazdığım cavabdır, alın. Elçilər gözləyir, tez yol asan. İbrahimxan, vəzir. Vaqif dinləyirəm, İbrahimxan. Qarışır zaman Ruhuma dar gələr bütün xanıman. Vaqif: Yox. Dedim sözümə baxmadınız siz. Dedim ki, zülümlər qalmaz əvəssiz. Bu dünya boş deyil, öz qanunu var. Elin güdrətinə, lovğa baxanlar əlbəttə basılar. İbrahim xan hiddətlə basılar. Sən, sən, xeyir söz sıxmar yenə dilindən. Vaqif, şeyxə işarə ilə. Çünki sözlərimdə doğruluq vardır. Yalançı yaltaqlar və uğrulardır. Sizi ya yatırmasın ağır yuxular. Hücuma hazırdır Məhəmməd Qacar İbrahimxan. Vaqifin yazdığı cavabı oxuyarıq. Çox gözəl. Hər sözü iti bir bıçaq Qalcarın bağrını parçalayacaq. Mənim qeyrətimi çəkirsən demək. Vaqif Elimiz qoçaqdır zülümdən əl çək. Hələ yaranmamış həyata əvəz həyatın qadrını düşünün barı. Dünya naz götürüb yaşada bilməz. Onunla gizlən paç oynayanları. Şeyx Xinayayn Bəli, dərs alacaq bizim Böykhan. Bunun hə, həkimanə kəlamları Vaqif. Yaxşısı budur ki, yatağlanmasan. Ağıl ummayaram oş kötəklərdən. İbrahimxan. Vəzir, bu sözləri qoyun bir yana. Vəziyyət xarabdır, yol göstərməna. Vaqif. Əldə can qoymada ağır vergilər. Siz bu qanunlarla qalsanız əgər, doğma balanız da yad olacaqdır. Külünüz toylara sovrulacaqdır. Şeyx xana yaltağlanaraq. Bəli də, bəli də çox sevir sizi. Dağıdın, paylaşın xəzinənizi. Bəlkə doyacaqdır razıların gözü. Vaqif. Daxili vəziyyət belədir düzü. Xalq razı qalmasa bir hökmdardan hakimi qurt kimi didəcəyi zaman. İbrahimxan. Yaxşı, vergiləri azatsaq biraz işlər düzələrmi? Vaqif. Bundan kəraşmaz. Məncə nə olsa da bu gündən belə vicdan azadlığı lazımdır elə. İbrahimxan. O nədir? Vaqif. Çor kimi qalmasın insan, qaxsın cəhalətin qaranlığından, açılsın hər yerdə məktəb, mədrəsə, balalar quş kimi versin səs-səsə. Dağların döşündən yollar çəkilsin, yollar kənarında güllər əkilsin. Nəğmələr bəzəsin vətən mülkünü, mən də qoca vaxtı görüm o günü, şeyx. Bunun sənə nə var, Vaqif? Onu duymasın, çıxar əmmaməni, sən keçəl qassın. Şeyx. Elm günah işdir, təmizdir İslam. Buyurmuş Peyğəmbər (əleyhissalam) Vaqif: Lalol. Ləkəlidir gəlbin, niyyətin. Tiryək satansan bəşəriyyətin. Şeyx: Sən xalqın gözünü açırsan bizə. O da baş əyməyir bir əmrimizə. İbrahimxan: Şeyx doğru deyir. Kör qalsın onlar. Xalq ayılan zaman haqqanlar. Vaqif: O kör dediyiniz hirslənən zaman Çox bərk yapışacaq boğazınızdan İbrahim xan. Birdən Vaqifin əlindəki əsaya baxarıq. Vaqif, əlindəki o asa nədir? Vaqif, Rusiya padşahı o zülümçərdən Yekaterina'dan bir hədiyyədir. İbrahim xan, aha, de, sən hara, Rusiya hara? Yoxsa satılmışsan o kafirlərə? Vaqif əsanı göstərərək. Bunu şəkil verən bir sənətçidir. Mənim sənətkarə hörmətim vardır. İbrahimxan. Bəs onu göndərən Yekaterina Vaqif. Yalnız nifrətim var inanın ona. Onu da boğacaq gedən isyanlar, azadlıq uğrunda tökülən qanlar. Şeyx. Bəs ruslar? Bəs ruslar, bəs o məlumlular? Vaqif. Din ayrı, dil ayrı olsa da onlar yenə beşidir mədəniyyətin, qadrını çox bilir şeirin, sənətin. Şeyx xanı qızışdırırıq. Aman, ayaqladı müqəddəsliyini, bu tanrı düşməni, vətən xainini səsler bir buna bax məlum aldanmış qansız şeyx satılmış səs bir mürvət şeyx yezid imansız vaqif ittətlə durun mən deyiləm vətənxayini saydım nəbilərin sonsuz sayına min ildir baş ayirdik yalnız qurana baxdı gözlərimiz kör kimi ona bizə yasaq oldu başda kitablar kitabsız bir ömrün nə mənası var didildi daima ixtiyarımız Barı bir gün görsən övladlarımız İbrahimxan. Bəs mənim şöhrətim, bəs tanrım, bəs din? Vaqif. Mən bir aşiqiyəm saf ürəklərin. İbrahimxan. Deməy satılırsan sən şeytanlara. Vaqif. Tarix cavab verir bu bəhtanlara. İbrahimxan. Bir vaxt təriflədin mənə əldarı. Dağ dərə tutmayır o qaçaqları. İndi də rusların tərəfindəsən. Sən elin dostusans, elin yarısan. Vaqif. Dünya yaranmamış ötərcisəz Günəş qaranlıqda yaşaya bilməz. çıxır. Şeyx Xanım, başqa bir qısasda siz alın ondan. İbrahim Xan, buyur, nədir? Şeyx, o da xuraman. Çəkin baxınız o sərvinazı, qırılsın vaqifin qo ilham sazı. İlyas daxil olur. İbrahim Xan. İlyas gəlib çıxdın? Də nə var, nə yox, İlyas? Eldarın halını, bələdəmaz çox. Tez-tez dəyişdirir öz yerini. Tovlayı bazdırır gündə birini. O qədər artıb ki, yenə qaçaqlar. Tutmayır meşələr, dərələr, dağlar, İbrahimxan. Yaxşı, öldürməyə fürsət olmadı, İlyas. Düzü qorxuludur eldarın adı. Kəndistan yerində çox hörməti var. Məsəldir, qaçağı el özü saxlar. Belədir babalar dövründən bəri. İbrahimxan. Onun oylağına yaxın kəndləri yandırsaq necədir? İlyas, yox, bu olmaz. Döşünə döyərək gələr öftəsindən lələşin İlyas. İbrahimxan: Yaxşı, fikrin nədir? Bir danış görək, İlyas. Bu gündən onlara qoşulam gərək. İbrahimxan: Necə? Nə deyirsən? İlyas: Belədir, belə. Qaçağı öldürər, xəyanət əl. Deyərəm, məni də asdırardı, Xan, qaçıb qurtarmışam dar ağacından. İnanar, onlara yoldaş olaram, bildiyim qısası sonra alaram. İbrahimxan: Necə? Nəmin vallah, İlyas? Nə varmış buna? Əvvəl girəcəyəm onun qlığına, yanından getməyib günlü, gecəli. Qəsdən olacağam onun so sağ əli. Bir gün yenə də qlığına girib, hərifi bir təhər yuxuya verib, bir güllə vuraram lap təpəsinə. Başımı götürüb qaçaram yenə. İbrahimxan gülə-gülə. Mərhaba, mərhaba İlyas fəhlivan. Sonra da 10 para kəndim var, inan. Olarsan onlara sən də bir ağa çaparsan atını hey sola sağa. Töklər qap qapına müftə bəhrələr bir də kasıblıqdan görməzsən əsər İlyas heç əskiyə olmayın İbrahim xan eləsə digət verdiyim vədəyə tamam əməl et İlyas baş üstə baş üstə arxayın ol xan eldar qurtulanmaz qurduğum tordan gedir İbrahim xan şeyxə tərəf sən də xuramana yaxşı tədbir çək vaqifə göz dağı bu olsun gərək gedir şeyx sevinclə indi şeyxalı Bəxtinə gün doğalı, vaqifi saldın tora, qoymadın dinc otura, indi xanı dolaram, özüm vəzir olaram. Nə dərdim var, qəmim var? Sarayda qız, balalar. Mənə baxıb gözəylər, hərə məsəl düzələr. Indi sevin şeyxalığı, bəxtinə gün doğalı. Oyna-oynaya çıxmaq istər tälxə şeyxın arxasında. Indi sevin şeyxalıb, bəxtinə gün doğalı. Şeyx tufu gedir. Təlxə şeyxin arxasında. Yekəqarın yekəbaş, ara düzəldən. Təlxə mütəəssir halda Vaqifin arxasında. Nələr gördün aman Vaqif? Nə qansızmış zaman Vaqif. Mən demədimmi çox yanma, uşaq kimi çox inanma bu dünyanın səfasına, sarayların vəfasına. Pərdə salınır, 4-cü şəkil. Saray. Vaqifin evi, Günnar əlində bir neçə dəstə bənövşə qızlar ilə gəlirlər. Günnar Bizim sərin meşələr, bu körpə bənövşələr, gəlin öpüm sizi mən. Getsəniz gözlərimdən mənə böyük dərd olar. Ah bizim dik qayalar, havaları səründir, dərələri dərindir. Yaşamağın dadı var, gözəl-gözəl adı var. Hər enişin, yoxuşun, bir rəngi var hər quşun. Əsmə dayan ey külək, ova çıxmış Əli bəy, o mənim sevgilimdir, o ağzımda dilimdir. Tüfəngini yel əsə əs Ayağına daş dəysə, ürəyimə ox batar. Nə gözəl də boyu var. O baftalı çuxası, o düyməli yaxası, at belinə qaxmağı, tərlan kimi baxmağı, göz görməyən uzağı, onun nişan almağı. Söylənilər ellərdə, dastan olub dillərdə. Günlər ana səminə gəlir, günlər of anacan ana qucaqlaşıb görüşürlər, Aminə. Qurbanam sənə. Mənim şirin balam, ağıllı qızım. Sürüdən ayrılan körpəcə quzun yoluna baxmaqdan gözüm saraldı, həsrətin səbrimi əlimdən aldı. Adam anasını heç unutarmı? Günnar: Ana, Əli bəyin neçə vaxtı varmı? Vallah, gələcəyidik bu həftə sizə, sənin ayrılığın dərd olub bizə. Əminə: Əli bəy necədir? Damağı çaxdır? Günnar: Nə var, lap yaxşıdır. Şir kimi sağdır. Indova gedib bu saat gələr, Əminə. Allah'a çox şükür, xoş olsun xəbər. Burdan kəsilməsin xeyrin ayağı, Allah göstərməsin sizə göz dağı. Yaxşı, bir də görüm özün necəsən? Özüm nə olacaq? Lap yaxşıyam mən. Əli bəy quş kimi yemləyir məni, deyərkən yerindən seçmişəm səni. Gözündə parlayır qaynar bulaqlar, ürək duyduğunu xatirə saxlar. Əminə. Cərafət deyir ki, şair oğludur. Görünüşün səsi sözlə doludur, Günnar. Elədir Anacan. Dedim ürəkdən, ana, şair olmaq istəyirəm mən. Bilirsən nə qədər sənəmdə söz var? Əminə, yox, yox, qadından olan minəyri göz var. Bircə farağatdır, gözləyər sənə. Vaqif və Vidadə daxil olurlar Vaqif. Xoş gördük, xoş gördük, Əminə bacı. Əminə. Tanrı göstərməsin sizə bir acı. Vaqif, Günnarın başını qucaqlayaraq. Bilirsən, nə şeytan baladır Günnar? Mənim çox ağıllı bir gəlinim var. Vidadə. Düzdür, ağıllıdır qızımız Günnar. Südü təmiz olur bizim analar. Vaqif, əyləşin, Əli bəy gələr indicə. Vaqif və Vidadı sol otağa keçirlər. Günnar. Görürsən ana, necə məhribandır qayınatam ana. Elə bir atadır. Əminə olsun bala, Əli bəy əlində tüfəng, bir neçə qırqovul oxuya-oxuya daxil olur. Əli bəy, Əminə xala, Əminə onun alınından, o da Əminənə əlindən öpür. Yaxşı xala, bir də görək, bir də görək nə vaxtadək bizdən ayrı dolanıb sən yalqız ömür sürəcəksən. Əminə. Necə? Sizdən ayrı niyə, Ələbəy? Bir qulaq as mən deyənə. Doğrudan da kənddə tək sən çox əziyyət çəkəcəksən. Daha bəsdir qarış bizə. Köçünü çək evimizə. Günnar, ana qurban olum sənə. Gəl bizimlə yaşa ana. Əminə. Belə ağ gün görəsiniz. Hoş dövrənlar sürəsiniz. Başınızdan bir tük belə pay olmasın qara elə. Günnar, de köçürsən? Əminə, yox ay bala. Dövranıımı çox sürmüşəm, qızımı da köçürmüşəm. İndi dünyam quru səsdir. Komacığım mənə bəsdir. Bir də sizə budur sözüm, alışmışdır çölünüm, gözüm atababa yerimizə. Kənd yaxşıdır yenə bizə. Ələbək, Günnar, bir suya sal qır qovulları, xalama bir plov hazırlabarı. Aminə qurcundan bir cüt cərab çıxararaq: Oğul, deyirlər ki, qış bərk gələcək. Sənə toxunmuşam bu cərabları. Bilirsən, bunlardır kəndlinin varı. Əlibəy: Çox sağ ol, çox sağ ol Aminə xala. Aminə: Sağlıqla geyəsən mehribambala. Əlibəy: Gəl ana, o evdə rahatlan biraz. Hər üçü sağ otağa keçir, Vaqif gəlir. Vaqif: Əlibəy, Əlibəy. Əlibəy çıxır. Əlibəy: Nə buyurursan? Vaqif: Çöldə nə var, nə yox? Ələbəy gördüm Eldarı, toplayıb başına qəhrəmanları, dağlarda yurtsalıb Köroğlu kimi, məni görər görməz sevindi gəlbi. Dedi ki, atana məndən salam de, onun köməyindən çox xoş halam de. Yaxşılıq boynumda qalmayacaqdır. Vaqif, pərişan bir vəziyyət alır. Yazığı saldılar çölün düzünə, dünya gözlərimdə qarışır yenə oğluna. Sən insan oğlunun taleyinə bax. Ona göz dağıdır yerdə yaşamaq, lakin ayrılmayer dünyadan ürəyi. Ətirlər qoxuyan hər gül, hər çiçək, göylərə baş vuran bu qəlbi dağlar, dağlar düşündəkcə şır şır bulaqlar, hər yaşıl mənzərə, hər sarı sünbül, güllərin başına dolanan bülbül, bizim bu yerlərin gözəl əlati, çoban tütəyindən axan bayatı, həyata çağırır hər zaman bizi, yaradır, yaşadır hər nəğməmizi. Oğlum, düşündükcə, duyduqca dərin qollarda səslənən bu zəncirlərin Günəşli gündüzdə bir sabahı var. Ölsün gələcəyə inanmayanlar. Vidadə. Yenə inildədir gəlbindəki saz. Gəlin, səyrə çıxaq dağları biraz. Vidadə Vaqif Ələbəy çıxılır, xuramın gəlir xuramın. Gecə fikir, gündüz fikir. Nə yurts salır, nə ət tikir. Elə yazır, yazır yenə. Bir baxmayır mən deyənə. Ehbaisin evi yığılsın. Gözlərində od qalansın. Əvvəl şirin dili vardı, məni öpfər oxşayardı. Gurtarıb dərin oda, diri gözlü düşdüm oda. Nə bir durur, dincəlir, nə gözünə yuxu gəlir. Hey düşünür ağır-ağır, üz gözündən bulud yağır. Birdən rəngi dönür qana, kişi olub lap divana. Bilməyirəm nə dərdi var. Günüm gecəm keçirə ağlar. Qarı daxil olur qarı. Nə şirin sən, nə göyçəsən. Dirilməmiş bir çiçəksən. Gözlər qalib yanağında Sənin bu gül dodağında, nə şirindir suyun sənin, lap sərvdir boyun sənin, nə xanların xörəysin, xuram. Qarı nənə nə var ki, sən belə bircür deltəkürsən, qarı. Qələm kimi qaşlarım var, qulaç-qulaç saçlarım var. Ağzın kiçik bir püstədir, nə buyursan göz üstədir, xuramın. Bu idəlidir nədir qarı? Qarı, kimin vardır belə yarı? Çənəndə xalın da var, xoş yaradıb pərvərdigar, od kimidir yanaqların, bal kimidir dodaqların, nə xanların xörəysin. Xuramım, qarı bir də nə var görək, mətləbini danış görək. Qarı, heç tələsmə körpə quzum. Gözəl balam, gözəl qızam, qurban sənə qarı nənən, xeyir xəbər gətirdim mən. Gözü düşüb xanın sənə, mənə bir xalət alsana? Xuramın nədir? Nədir xanın sözü? qarı. Bəli, budur sözü düzü. Bir gəlin sən gözəl göycək. Geyin xara, geyin ipək. Boynuna taxt daşqaşları, gəl ol xanın gözəl yarı. Qabağında qulluqçular, asta yeri xumar-xumar. Qecə xumar. xanın gir qoyununa, qollarını sal boynuna. Ürəyin şad könlün açıq, körpə qızı, ağ günə çıx. Xuramın xoşlanaraq, aman, nələr deyir qarı? Doğrudanmı bunlar bari? Qarı: Xan deyəndə görnə xandır. Bu qıbırma bir cavandır. Rüstəmiz al bir sərçədir. Bu xan deyil, pahlvandır. Xuraman: Yox, yox, bəsdir qarı nənə. Bu sözləri demə mənə. Oftarıxırla fürəyim. Qarı: Heç darıxma gül çiçəyim. Bir az tərpən zirək kimi, xan da səni bəsləyəcək, yağ içində böyrək kimi. Xuraman: Yox, xoş getməz bu Allaha. Vaqif məndən. Şeyx girir. Şeyx: Aha! Yox, qorxub eləmə qızım xuramam. Səndən razı qalar Xalil-i Sübhan. Doğrudur, cavansan, düşünsən biraz, xanın təklifinə zidd getmək olmaz. Onun yaşatdığı Allah yoludur. Bütün bu bəndələr xanın quludur. Günnur gəlib qapının ağzından qulaq asır. Bir də yadına sal gözəl cənnəti, bil ki, cəhənnəmin hər əziyyəti səndən uzaq olar, göyərçin balam. Mələklər, horilər, pərilər səni alıb qanadına gəzdirər səni. Yoxsa Əzrayıllar dura gözünə zıt çıxmaq olar mı xanın sözünə? Razısan, qarı? Razısan, şeyx? Razısan, qarı? Dey, de. Ötsün şirin-şirin tot edilləri. Şeyx tez ol, bir cavab ver. Xuramın çətinliyi ilə və əzabla. Razıyam ancaq şeyx. Bilirəm, hə Vaqiyev yaşamayacaq. Xəter gəlməyəcək sənin halına. Onu heç gətirməsən xəyalına. Disalamat qalın. Qarı və şeyx çıxırlar. Xuramam. Of nə iş tuturam? Yatmışam mı mən? Gör bir nələr çıxdı mənim dilimdən. İndi nə deyəcək qonum, qonşular? Of yazlıq qəfənin nə günahı var? Günnar daxil olub Xuramına baxır özünü saxlaya bilməyərək. Günnar: "Xanım, mübarək, Xuramın nə var?" Günnar: "Ailəçər, bu iş yaraşar mı heç nəslimizə? İndi nə deyəcək el oba bizə?" Vaqif Əlibəy vidadı daxil olurlar. Günnar və Xuramana heyranla baxırlar. Vaqif: Bu nədir? Bunlara nə olmuş görən? Ələbəy: Hələ ki anlaya bilmirəm mən. Günnar: Ata, Vaqif, nə var qızım? Nöldü sənə? Utanma, dərdini aç söylə mənə. Günnar ağlayır, Xuram onu bir evə qaçır. Ələbəy: Ay qız, de bir danış Günnar. Nə deyir? Ağlayır. Vaqif: Günnar, de qızım, de görə gəlbində nə var? Günnar utanı-utana. İndicə bizdə idi şeyx ilə qarı. Mən də qafımızdan pustdum onları. Vidodobri evə keçir Vaqif oğluna. Hə, deyəsən iş var. Ələbəy, dey danış günnar. Günnar, gördün Xuramanla danışır onlar? Dedilər ki, səni çox istəyir Xan, çıx ona arvad ol. Vaqif, yaxşı Xuraman. Günnar, Xuraman dedi ki, Ələbəy nə dedi? Bir din Vaqif. Gizlənmə, gizlənmə, ağıllı gəlin. Günnar dedi ki, razıyam, gedərəm xana. Ələbəy Günnarı o biri otağa aparır vaqif düşüncələr içində. Aha halal olsun bu xuramana, yenə gözlərimdə hava qaralır, yenə dağ başını duman qaralır. Elə bir məlləyim çəkilir dara, qəlbim sığışmayır dar saraylara. Burada gözlərimə min qan görünür. Mənə bu divarlar zindan görünür. Könül viran qalan bir xanımandır, deyib danışmayır xeyli zamandır. Mən anə göylərdən bir təsəlli var. Nə yerlər ruhumuz zövq ilə oxşar. Xuraman, fərəşan daxil olur. Vaqif: Ey sərvərim, ey tacidarım. Vaqif: İtir gözlərimdən bi vəfa yarım. Get atıl murdarın qan qucağına, zülüm yuvasına, od ocağına. Xuraman başını aşağı salıb çıxır, biraz sükut. Vaqif: Canın üz döndərdi, dövrəm bi vəfa. Pozuldu gördüyüm hər zövqü səfa. Saraldı ömrümün çiçəyli yazı, qırıldı gəlbimin sədəfli səzə. Əli bəy acığı ilə alda gəlir. Əli bəy: Ata, qoy öldürüm o mürvətsizi. Vaqif: Əli bəy, alçaldar cinayət bizi. Bir bax əllərinə, yaraşarmı qan? Oğulum, yaşatmağa yaranmış insan. Əli bəy: Bunda qalmamışdır nə namus, nə ar, vəfasız olurmuş öcəy analar. Gedir. Vaqif yalqız və pərişan. Düşüb düşməyəli bu saraylara, hələ rast gəlmədin vəfalı yara. Çəkim boğazımdan məni min dara, çobanlar yaylağı yadıma düşdü. O təmiz duyğular, o saf ürəklər, bənövşəq qoxulu sərin küləklər, başıma döndüyüm güllər, çiçəklər, tərlanlar o yolağı yadıma düşdü. Mən ki çox keçmişəm sonalı göldən, bir ətir çəkmişəm hər təzə güldən, Vaqif ayrı düşdün obadan eldən, ömrümün növrağı yadıma düşdü. Əyləşir, qələm kağız götürür, şeir yazmağa başlayır. perde salınır